Bakı-Sumqayıt yoluna 2 dəqiqəlik məsafədə sizlərə 2 mərtəbə 5 otaq, həyətinə də 2 maşın girir. Dəyərli dostlarımız, qaz, su, işıq, kanalizasiya hamısı mərkəzidir. Sənəd də paket kupçadır. Qiymət də 178 min manatdır. Masazır qəsəbəsində belə bu qiymətə ev tapa bilmərsiniz dəyərli dostlarımız. Videoya sonuna qədər baxın. Yaşıllıq üçün sahələr buraxılıb, hal-hazırda ağac sahələri əkilib, suyu daimi, qazı, suyu, işığı hamısı daimidir. Pultla idarə olunan jalüz qapı, kaletka qapı, həyətyanı sahə tamit daşlarla örtülüb, kanalizasiyanın drenajlarına kimi, trapına kimi qoyulub. Gecə həyətin işıqlandırılması üçün gözəl bir işıq plafonları vurulub, tamamilə hazır bir vəziyyətdə. Padval sahəsinə giriş kodu evin yanındandır. Yerdən 8-9 daş kürsü sahəsi var. Buradan padvala keçid etmək mümkündür. Kombi aparatının yeri orada nəzərdə tutulub. Evin yanına da keçid etmək olur. Bismillah eləyək də evin içinə daxil olaq dəyərli dostlarımız. Gözəl bir dəhliz sahəsi var. Dəhlizdən solda pilləkənə, ikinci mərtəbəyə qalxmaq üçün pilləkən sahəsidir. Pilləkənlərin altında kladovka yerləşdirilib. Gözəl bir abo işləmələr vurulub. Burada yerləşir evin mətbəx sahəsi. İstipol kombi aparatının xətləri çəkilir, dəyərli dostlarımız. Mətbəx mebelinin yerləri gözəl bir tavan sahəsi var. Bütün otaqların stilik sistemlərinin xətləri çəkilib, tamamilə hazır bir vəziyyətdədir. Birinci mərtəbəyə məxsus olan yataq otaqlarından biri, birinci mərtəbənin sanitar qovşağı hər mərtəbədə mövcuddur sanitar qovşaq sahəsi. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Çox gözəl bir qonaq otağı var. Gözəl dizayn edilib, modern üslubda. Şəbəkə pəncərədə öz həyətyanı sahəsinə baxır. Otaqların da hər tərəfdən stilik sistemlərinin xətti çəkilib. Burada da, digər tərəfdə də var. Qalxaq ikinci mərtəbəyə doğru. İkinci mərtəbədə 3 yataq otağı, 1 sanitar qovşaq sahəsi yerləşir. Qiymət 178 min manat təşkil edir dəyərli dostlarımız. Yataq otaqların kvadrat sahəsi də çox böyükdür. Pilləkənlərdən qalxanda solda yerləşən birinci yataq otağı, ikinci yataq otağı, üçüncü yataq otağı. Bu yataq otağının dəyərli dostlarımız, hətta burada da məsafəsi var ha. Gözəl bir pəncərə sahəsi yaradılıb, cırcıraqlarına kimi vurulub, tamamilə hazır bir vəziyyətdədir. Çox böyük kvadrata malik. Sonuncu, üçüncü otaqla, mülkümüzün beşinci otağı ilə sizləri tanış eləyirik. İkinci mərtəbəyə məxsus olan sanitar qovşaq sahəsidir. Gözəl bir sanitar qovşaq sahəsi yığılıb və buradan da eyvana keçid etmək mümkündür dəyərli dostlarımız. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Qarşı tərəfdə görsənən binanın ön tərəfindən dəyərli dostlarımız biraz aşağı elə marşrut xətti oradan keçir dəyərli izləyicilərimiz. Masazır dairəsinə çox yaxın bir məsafədə yerləşir. Hətta Bakı-Sumqayıt yoluna da çox yaxındır. 178 min manat təşkil eləyir. Bu ərazidə bu evdən 2 ədəd qalıb. Gələn videolarda sağ olun, sağlıqla qalın.